Ukrayna ile müharibə fonunda Rusiyaya qarşı iqtisadi təsir rıçaqları günbəgün sərtləşdirilir. Bir tərəfdən Vaşinqtonun təzyiqləri Moskvaya digər ölkələrin öz təbirlərincə kömək eli uzatmasına mane olur. Digər tərəfdən isə Avropa İttifaqı 20-ci sanksiyalar paketi üzərində intensiv işlər aparır. Donald Trump NATO müttəfiqlərini Rusiyadan enerji alışını məhdudlaşdırmağa çağırır. Rusiya neftinin əsas 3 müştərisi Hindistan, Çin və Türkiyə isə bu istiqamətdə ticarəti azaldır. İndiki məqamda oktyabrda təsdiqlənən 19-cu sanksiyalar paketinin ardınca 20-cisinin bir ay içərisində hazır olacağı bildirilir. Yeni məhdudiyyətlər əvvəlkilərdən bir qədər fərqlənir. İlk dəfə olaraq sanksiyalar kriptovalyutalar və kölgə donanmasına da yönələcək. Burada əsas məqsəd isə Rusiyanın enerji gəlirlərini məhdudlaşdırmaqdır. Rusiya böyük çətinliklərlə baş-başadır. Bu biraz da dərinləşəcək. Çünki bu günləri Rusiyanın ayaqüstə qalması, müharibəni belə şiddəti ilə davam etdirilməsinin əsas səbəbləri onun enerji satışından əldə etdiyi gəlirlərdir. Deyim ki, Avropa bu məsələdə qətidir və qərar da ondan ibarətdir ki, yalnız sanksiyalar yolu ilə yaxın müddətdə, yaxın bir neçə aya Rusiyanı danışıqlar masasına məcbur etmək mümkün olacaq. Çünki başqa yol artıq alınmır. Ekspertlər deyirlər ki, Kreml üçün neft gəlirləri Ukrayna ilə müharibədə mühüm maliyyə mühərriki hesab edilir. Bu baxımdan da ABŞ artıq Rusiya enerjisindən asılı olan dövlətlərə açıq çağırışlar edir. Bu təzyiqlər nəticəsində Türkiyə kimi ənənəvi alıcılar da strategiyasını dəyişir. Hazırda Ankarada neft tədarükünü şaxələndirmə istiqamətində aktiv addımlar atılır. Bundan başqa tədbirlər yalnız neftin fiziki ixracı ilə məhdudlaşmır. Logistika, sığorta, bank əməliyyatları kimi sahələrdə də sanksiya mexanizmləri gücləndirilir. Bu da Rusiya xammalının ixracını daha bahalı və riskli edir. İttifaqın analitik hesabatlarında göstərilir ki, enerji gəlirlərinin azalması Moskvada inflyasiya və pərakəndəliyə səbəb olub. Mövcud vəziyyətdən digər ölkələr də təsirlənir. Nefti yəqin ki, daha ucuz qiymətə, daha qarşı tərəf üçün sərfəli qiymətlə təklif eləmək olacaq ki, onlar üçün cazibədar olsun. Və Azərbaycan üçün bu təbii ki, üstünlükdür. Regionda bizim neftə daha çox tələbat yaranacaqdır. Və Türkiyə üçün bu təbii ki, çətinlikdir, dilema qarşısındadır. Avropa özü belə bir halda daha çox enerji təhlükəsizliyi təmin etməlidir. Avropada məhsulların maya dəyəri qalxacaq. ABŞ-nin əvəzində Avropada və ümumiyyətlə qlobal hegemonluğu, bu sanksiyalar nəticəsində artacaqdır. Analizlər göstərir ki, Rusiyada iqtisadi təsirlərin nəticəsi artıq hiss olunur. Neft gəlirlərinin azalması büdcə balansına təzyiq edir və nəticədə borclanma ehtiyacı artır. Bu isə uzun müddətli perspektivdə ölkə maliyyə manevrləri üçün məhdudiyyət yarada bilər.